Ümumiyyətlə, deyimsə ki, bayaq da qeyd elətdim mən, çanaq əzirləri, çanaq fasiyası, çanaqda yerləşən bağlar həm uşaqlığı yerində saxlayır, həm uşaqlıq vagina dediyimiz toxuman saxlamasını əngəlləyir. Eyni zamanda, yəni tək biz uşaqlıq yolu vagina deyəndə tək bir orqan deyil. Orada yerləşən məsələn qonşuluqları var. Arxadan bağırsaqdan qonşuluğu var və öndən sidik səsindən qonşuluğu var. Və bunlar arasında fasiya yerləşir. Yəni belə təsəvvür edin ki, incə bir təbəqə yerləşir və bu təbəqədə yırtıq olanda, necə ki, göbək yırtığından bəhs edir, insanlar bilirlər, qasıq yırtığından bilirlər, bu da onun kimi bir yırtıq növüdür. Və o fasiyada bir defekt olanda artıq sidik səsi vajinaya doğru sarxmağa başlayır və eyni zamanda arxada rektovaginal fasiya var. Rektovaginal fasiyada hər hansı bir defekt olanda, bu defekt zamanında bağırsaq, ən çox da rektum. Rektum vaginaya doğru yırtıq əmələ gəlir. Və bu yırtıqda nə kimi şikayətlər olur? Xəstələr daha çox bizə gəlirlər, yuyunduqlarında əllərinə bir kitlə gəlir. Və ən çox maalesef ki, bu da ilərlənmiş bir evrədir. Yəni ən çox gəldikləri vaxt budur. Yəni bu prolapsusların da dərəcəsi var. Hansı yerdə olmasının əhəmiyyəti var bizim üçün. Məsələn, bu pelvik tavanda yerləşən bağlardan bəslədim. Bunlar ən çox uşaqlığı yerində tutan kardinal, uterosakral liqamanlardır ki, bu bağlarda zəifləmə olanda uşaqlıq özü sarkır. Yəni uşaqlığın özünün prolapsusu baş verir. Və biz bu prolapsusu dəyərləndirəndə qızlıq sarını olan münasibətinə görə dəyərləndiririk. Əgər ki, uşaqlıq boynu qızlıq sarından çölə çıxmayıbsa, dışarı çıxmayıbsa, biz onu evrə 1, evrə 2 deyirik. 4 dənə evrəsi var. Yox, əgər artıq qızlıq sarından çölə çıxıbsa, evrə 3 və bəzən də olur ki, artıq uşaqlıq və uşaqlıq boynu tamamilə vaginadan çölə çıxır və xəstələr bunu əlləri ilə içəri salırlar. Hətta mən xoralaşmış pasiyent görmüşəm, çox, doktor. Çox, yəni uşaqlıq o qədər bayrı sərtləşib, xoralaşıb, yəni uşaqlıq mukozası artıq yəni elə bir hal alıb ki, yəni bunu yaşayan xəstələrimiz son aşama olaraq bizə gəlirlər xəstələr. Yəni çox ağrı yaşadıkları üçün. Və qeyd edim ki, bu xəstələrdə həm özləri üçün deyil, qarşı tərəf üçün də çox sıxıntı yaşanır. Yəni bu xəstələrdə ilişki əsnasında aşırı miqdarda qaz qaçırmalar və ya ilişki əsnasında defekasiyon aktlarda müşahidə oluna bilər bu xəstələrdə. Eyni zamanda sidik səsinin vajinaya doğru sarkmasına bağlı olaraq bu xəstələr bəzən sidik yapmada sıxıntı yaşayırlar. Ya elə olur ki, əllə müdaxilə etmək məcburiyyətində qalırlar, kəsik-kəsik və heç bir zaman yəni bu sidiyin boşalma hissini yaşaya bilmirlər. Ona görə də bu xəstələrdə mütləq yəni o əməliyyat tarici olunmalıdır. Sadəcə gözəllik üçün, vajinoplastika üçün deyil. Defektləri onarmaq üçün bu fasiyalarda yəni yerləşən fasiyal ilk öncə fasiyal defektlər onarılmalıdır. Sidik səsi yerinə yerləşdirilməlidir. Bağırsaqla vagina arasında olan defi fasiya onarılmalıdır. Bağırsaq tamamilə yerinə yerləşdirilməlidir. Ondan sonra vagina daraltma işləmi uyğunlanmalıdır bu xəstələrə. Ondan sonra artıq gözəllik ondan sonra bunlar yəni ilk öncə yəni, təbii ki, pasientin vəziyyətini yaxşılaşdırmaq ibarətdir. İstiqamətində. Təbii ki, bəzən ola bilir ki, çox xəstə yaşa bağlı da biz taktikamız fərqli olur. Ola bilir ki, gənc xəstələr gəlir, onlar çox çətin doğum keçirmişlər və ya çox ağır kilolu uşaqlar doğurmuşlar. Bəlli yaşdan sonra onlarda da ola bilir ki, uşaqlıq boynu artıq qızlıq pərdəsindən keçib vajindan çölə çıxa bilir. Yəni bu xəstələr təbii ki, biz yenə də uşaq doğurmaq istəyir. Bu xəstələrdə biz onun uşaqlığını almaq eləyə bilmərik və bu xəstələrdə bizim taktikamız nə olar? Bu xəstələrdə biz asma əməliyyatları icra edirik. Yəni dediyim uşaqlığın bağlarını, uşaqlıq bağlarını bərkidilməsi əməliyyatı icra edirik. Bunu təbii ki, laparoskopik yöntəmlə və ya açıq yöntəmlə uşaqlığın sakratikmə süksəsi və ya lateral yan divarlarda asma əməliyyatları icra edə bilirik.